Goranboyda yük maşınlarının toqquşması nəticəsində yol nəqliyyat hadisəsi baş verib. Hadisə Bakı-Qazax magistral yolunun rayon ərazisindən keçən hissəsində baş verib. Kamaz markalı iki yük avtomobilinin toqquşması nəticəsində maşınlardan biri yolun kənarına aşıb, digərində isə olan mişar daşları yola tökülüb. Qəza zamanı bir nəfər xəsarət alıb. Faktla bağlı araşdırma aparılır. Daşkəsəndə ölümlə nəticələnən yol qəzası baş verib. Hadisə rayonun Xoşbulaq kəndinin yaxınlığında qeydə alınıb. Hərəkətdə olan Niva'nın sürücüsü idarə etməni itirib. Nəticədə avtomobil yoldan çıxaraq aşıb. Qəza zamanı sürücü Xoşbulaq kənd sakini Ramin Qurbanov hadisə yerində ölüb, iki nəfərin yüngül xəsarət aldığı bildirilib. Faktla bağlı araşdırma aparılır.